Xoş gördük dostlar. Bugünkü mövzumuzda mən istəyərdim sizə keçən il oxuduğum və əslində detallı şəkildə sizlərlə xülasəsini paylaşdığım bir kitabdan bir hissəni paylaşım. Xatırlayırsınızsa dostlar, Robin Sharma'nın The 5 AM Club, yəni biz bunu səhər tez duranlar klubu kimi tərcüm edirdik. Çox maraqlı kitab, çox sadə və eyni zamanda özündə son dərəcə uğurlu praktik misalları əhatə edən bir kitabdır. Və mən istəyirəm o kitabdan bu günləri bir hissəni sizin nəzərinizə çatdırım. İngiliscə bu 3 steps success formula adlanır. Yəni 3 addımda uğur formulası. Mənim əslində belə 3 addım, 5 addım, 10 addım deyə təsvir edilən formulalardan çox da xoşum gəlmir. Amma buradakı formula bu deyil. Get bunu elə, bunu elə, sən milyoner olacaqsan. Get filan şey elə, sən uğurlu olacaq. Yox, burada konkret olaraq bir qədər də insanın özünü dərkdən başlamış və həyatının irəliyən mərhələlərində nəyi necə tətbiq etməsindən danışır. Gəlin, çox uzatmadan mən sizə bugünləri burada qeydlərdə aparmışam və mən danışa-danışa siz bunu ekranda görəcəksiniz. Dostlar, deməli, Robin Sharma 3 halqadan danışır və bu halqaların ən birincisi, görürsünüz, ortada Better Awareness yazdığımız. Awareness ingilis dilində bizimlə çevirəndə özün özündən xəbərdar olmaq. Yəni, bir şeyin fərqində olmaq. Çünki hər şey zaten buradan başlayır, yoldaşlar. Yəni, qısacası, insan özünü tanımasa, gördüyü işdən zövq ala bilməz. Bugünlər əfsuslar olsun ki, təkcə bizim ölkədə deyil, bütün dünyada belə bir statistika aparılır və əksər insanlar əslində işlədiyi işlərdən zövq almırlar. Onlar o işlərdə müəyyən səbəblə işləyirlər. Pul qazanmaq, ailəsinin ehtiyacını ödəmək falan filan. Burada yanlış olan bir şey yoxdur, amma yaxşı olmazdım işimiz, işimizi sevərək görək. Bunun üçün gərək biz ilk öncə özümüzü dərk edək, ondan sonra işimiz. Baxın, better awareness. Bu necə baş verir, dostlar? Bu iki şəkildə baş verir. Yuxarıda gördüyünüz learning hissəsi, yəni öyrənərək, aşağıda gördüyünüz growing hissəsi, böyüyərək. Yəni, insan necə böyüyür? İnsan öyrənərək böyüyür. Məsələn, özünüz də şahid olursunuz. Çoxlu kitablar oxuyuram, paylaşıram. Bizim xüsusi premium kitab xülasələri klubunda da. Ayda 5 kitab minimum. Yəni, insan öyrəndikcə doğrudan da özünü dərk edir və özünü dərk etdikcə həyat onun üçün maraqlaşır. Artıq insan bilir onun beyni nə şəkildə işləyir. Artıq insan bilir, tutaq ki, o stres vəziyyətində, xaotik vəziyyətlərdə, çətin vəziyyətlərdə necə reaksiya verəcək. O bilir qorxu nədir, o bilir qəmginlik nədir, o bilir ki, məsələn, depressiya halı əslində qorxulacaq bir durum deyil. Depressiyada bir onun arxasında duran bir mesaj var. Yəni, bədənin, beynin sənə nəsə çatdırmaq istəyir. O bunun fərqində olur. Ona görə də bu günləri baxsanız müxtəlif fəlsəfələrdə. İndi bugünlər ən populyarlarından buddizmdir. Hətta qərb ölkələrində yaşayan insanlar və psixoloji pozuntulardan əziyyət çəkən insanlar bugünlər axın-axır şərqə səyahətlər eləyirlər. Niyə dostlar? Çünki qərbdə bir qədər psixoloji pozuntular konkret terapiya və dərman üsulu ilə müalicə edilməyə çalışır. Yəni onlar işi bir növ material tərəfdən görürlər. Amma insan bir ruhsal varlıq olduğuna görə də yəni onun o ruhsalının da qidalanması var. Bu şərq fəlsəfəsində çoxdur və onlar gedirlər meditasiyayla tanış olurlar. Bax, bu dediyimiz self-awareness, özünü dərk etməklə tanış olurlar və həqiqətən də özlərinin dili ilə desək, ilk dəfə real özünü hiss edirlər. Yəni ki, xoşbəxt olmağa başlayırlar, ən azından huzur içərisində olurlar. Biz də belə dostlar, inkişaf üçün, growing hissəsi üçün, yəni böyümək üçün mütləq öyrənməliyik. Və bu öyrənmək bu günləri texnologiya əsrində o qədər asandır ki, sadəcə istəmək belə bəsin. İkinci addımda görürsünüz, orada yazır better choices, yəni yaxşı seçimlər. Yəni, insan nə vaxt yaxşı seçim edir, dostlar? Özünü dərk edəndən sonra, öyrənəndən sonra, inkişaf edəndən sonra artıq seçimlərinin fərqində olur. Nəyi, niyə etdiyini bilir. Amma yaxşı seçim etmək üçün də fikir verin, implementation and execution dediyimiz, yəni artıq icraat mərhələsi çox önəmlidir. Gəlin etiraf edək ki, bugünlər hətta bizdə universitetə müraciət eləyən əksər tələbələr sanki seçimləri özləri etməmiş kimi görünürlər. Yəni, məsələn, valideynlərim dedi, belə dedilər, filan fakültə yaxşıdır, bu fakültə populyardır, burada daha yaxşı iş əldə etmək imkanı var. Təbii ki, bunlar hamısı rasional səbəblərdir, mən bir şey demirəm. Amma biz bu günləri 2022-ci ildə oturub bir ciddi araşdırma eləsək, görə bilərik ki, 2032-ci il 2022 kimi olmayacaq. Yəni, bu günləri Azərbaycanda məşhur, təkcə Azərbaycanda deyil, bütün dünyada məşhur olan sahələr 10 ildən sonra tamamilə fərqli sahələrə əvəz olacaq. Necə ki, 10 il bundan əvvəl biz bugünün nəzərindən
10 il əvvəlki özümüzlə söhbət etmək imkanımız olsaydı, 10 il əvvəlki Orxan bu gün Orxanın dediklərinə inanmazdı. Amma görürsünüz, cəmi 10 ildə dünya nə qədər dəyişdi. Ona görə yoldaşlar, bax bunun üçün biz doğru seçim verməliyik. Necə dedik, birinci mərhələdə öyrənərək, böyüyərək yaxşı seçimlər verəcək. Amma yaxşı seçim verdik dayandıq deyil. Hamı bu günləri, mən sabahdan ingilis də öyrənəcəm. Əla, super, gözəl arzuda. Amma həyata keçir. Execution və implementation. Yalnız ondan sonra, bəzən bilirsiniz necədir yoldaşlar, kənardan danışmaq asandır. Həyatımın bir dönəmində mən də çoxlu oxuyurdum, amma onu tətbiq etmirdim. Və tətbiq etmədikcə o informasiya yükü mənim beynimdə artıq bir ağır bir maddəyə çevrilirdi. Hətta o həddə qədər ki, artıq mən özümə sanki nifrət edirdim demək istəmirəm təbii ki, amma özüm-özümdən bezirdim, yorulurdum ki, axı bunu sən bilirsən, bəs niyə tətbiqə gətirdin? Bəzən istəyirdim ki, yəni, az məlumat bilim, amma onu tətbiqə gətirim. Çünki bu önəmlidir. İnsan təcrübə ərzində öyrənir. Uğurlu iş qurmağın yolları. Yəqin ki, bu tipli təlimləri çox işitmişsiniz. Belə elə, belə elə, belə elə sən olacaqsın bilən. Doğrudan mı elədir? Mən məsələn bir sıra biznes girişimcilikdə olmuşam. Yəni hətta ən kiçik mikro səviyyədə olan biznesdə belə o qədər gözlənilməz çətinlik çıxır ki, 90% işi tərk edib qaçır və qayıdır öz komfort zonasına. Ona görə dostlar, bəli, tətbiq eləmək lazımdır və tətbiqdən sonra fikir versəniz, üçüncü mərhələdə better results, yəni yaxşı nəticələr əldə edəcəksiniz. Yəni nəticə olması üçün qərar verməliyik, qərar verməyim üçün də dərk etməliyik. Qərar vermişik ki, artıq və tətbiq etmişiksə better results olacaq. Baxın burada yaxşı nəticə nə deməkdir? Yaxşı nəticə o demək deyil, həmişə bizim gözlədiyimiz olacaq. Bəzən sənin gözlədiyinin tam tərsinə ola bilər. Biznes qurmaq istədin, uğurlu olmadın. Amma burada sual çıxacaq. Bitdimi? Yəni, yeganə yol bu biznesin uğurlu olmasıydımı? Mən şəxsi təcrübələrə deyə bilərəm ki, əsla. Mənim bir zamanlar arzu xəyal etdiyim işlərin heç biri alınmadı. Hər nə qədər də çox cəhd etsədim. Amma bu günlər onun yerinə mən elə bir işlər görməyi bacarmışam və ona da davam edirəm ki, bu gün daha çox özümü xoşbəxt hiss edirəm. Daha çox huzur içərisində və daha çox insanlara fayda verdiyimi düşünürəm. Baxın, yuxarı hissəsinə baxsanız, income və aşağıda impact yazılıb. Income nə deməkdir? Bu, maddi bir sözdür, maddiyyat, finans sözüdür, yəni gəlir. Təbii ki, əgər sən yaxşı nəticə alırsansa, burada sənin gəlirin heç bir zaman səni qani etməyəcək səviyyədə ola bilməz. Sənin gəlirin kifayət qədər olacaq ki, o ingilislərin o financial independence dediyi, yəni maliyyə cəhətdən artıq müstəqil olacaqsan. Aşağı hissədə isə impact da, impact təsir deməkdir. Yəni artıq insanlar üzərinə daha çox təsir imkanı var. Daha çox insanlar səni tanıyır. Sən onlara daha çox şey paylaşırsan və əvəzində daha çoxunu alırsan. Və bu interaction, bax bu kommunikasiya getdikcə qar topu kimi böyüyə-böyüyə gedir. Həm çox qazanırsan, həm də çox insanlar üzərində etkin və təsirli olur. Sadə formuladır, deyilmi? Qıraqdan sadə gedir, amma tətbiq etmək təbii ki, yenə də bizlərə qalır yoldaşlar. Amma yenə də deyirəm, çox insanlar əsaslar olsun ki, birinci mərhələni dərk etmədən birbaşa ikinci mərhələyə atılırlar. Biznesə də qərar verdiksə bu başda elə olmamalıdır. Biz ilk öncə özümüzü dərk etməliyik. Biz doğrudan istədiklərimizi ortaya çıxarmalıyıq. Biz oxumalıyıq, çoxlu oxumalıyıq. Biz çoxlu təlimlərə qatılmalıyıq, əsl istədiyimizi ortaya çıxardana qədər. Ondan sonra görəcəksiniz ki, artıq doğru seçimlər də verirsiniz və doğru nəticələr də əldə edirsiniz. Hər birinizə bu 3 addımda uğurlu olmaq formulasını həyata keçirməyi arzu edirəm. Sağ olun.